musiqi xoşdur mənimlə yar olan yerdə, xüsusən zövq alır Arif Muğammad var olan yerdə. Hörmətli tamaşaçılar, bugün mərhum xanəndəmiz, Respublikanın xalq artisti, görkəmli muğam ifaçısı Hacıbəbə Hüseynovun anadan olmasının 85 illiyidir. Xatirə gecəsinə yığışmışıq və proqramımıza, verilişimizə də belə ad qoymuşuq. Çünki Hacıbəbə müəllim həm böyük xanəndə, həm də qəzəlxan idi. Yəni öz qəzəlini muğamatı vəsf edən bir misrası ilə. Və indi siz onun bizim Azərbaycan Radiosu Qızıl Fondundan mərhum dünya şöhrətli sənətkar Vaqif Mustafazadə ilə bu xatirə lehyasını dinlədiniz. Və yəqin ki, hamı bilir, amma mən xatırlatmaq istəyərdim ki, martın 15-i Hacıbəbə müəllimin ad günüdür, martın 16-sı isə Vaqif Mustafazadənin. Yəni biz televiziyada həmişə 15-i Hacıbəbə müəllimi xatırlayıq, 16-sı isə Vaqif müəllimi. Yəni bu iki böyük dahi sənətkarın ad günlərində də bir yaxınlıq var. Və bu bayatı da, bəli, Hacıbəbə müəllimin ifasılıq tariximizde izi qalıb. Yəni mənəvi möhtəşəm mədəniyyət abidəmiz olan muğamlar ta yaranan gündən bizə məlum olandan onun şöhrətini ucalara qaldırıblar. Bizim əslin əvvəllərində Cabbar Qaryağdı oğlu Seyid Şünski, Xan Şünski kimi böyük xanəndələrimiz bu muğamı ucaldıblar. Dünya şöhrəti gətiriblər, ifasılıq məktəbi yaradıblar və bu sıraya Zülfat Gözəlova əlavə eləmək istəyərdim və Zülfü məktəbinin, Zülfü sənətinin layiqli davamçılarından biri də bugün onun xatirə işığına yığışdığımız Hacıbəbə Hüseynovdur. Allah Hacıbəbə müəllimi rəhmət eləsin, onun qəbri nurla dolsun və biz bura gələn Hacıbəbə müəllimin ailə üzvləridir, sənət dostlarıdır, böyük alimlərimizdir, ziyalılarımızdır. Hacıbəbə müəllimin tələbələri də zalda oturub, Hacıbəbə müəllim böyük xanəndə idi, eyni zamanda gözəl pedagog idi, Azərbaycan ifaçılarının bir çoxu Hacıbəbə müəllim yetişdirib. Hacıbəbə Hüseynov, əvvəz istəyərdim, onu xatırladım ki, bizim örmətli millət vəkili, gözəl yazıcımız, filoloji elmlər doktoru Rəfail Hüseynov ön sözlə çıxış eləməli idi. Yəni o Hacıbəbə şünas belə demək mümkünsə, Hacıbəbə müəllim haqqında o film çəkib, bir çox tədqiqatları var. Yəni birbaşa hamımız Hacıbəbə müəllim haqqında danışsaq da xatirələrimiz, yəni onun sənət məziyyətləri haqqında sözümüz olsa da birbaşa o Hacıbəbə Hüseynovla bağlı adamdır. Lakin bugün xaricdə olduğuna görə indi burada çox bizim gözəl alimlərimiz, sənət dostları çıxış eləyəcəklər. Mən istəyərdim bir balaca avtobiografik detallardan qeyd edeyim ki, Hacıbəbə Hüseynov 19-cu il martın 15-də Bakı şəhərində Çəmbərə kəndi adlanan bir yaşayış sahəsində hal-hazırda orada şəhərlər xiyabanı adlanır. Orada anadan olmuşdur dənizçi ailəsində. Hacıbəbə müəllim cəmi 5 illik təhsil görmüşdü. Amma gördüyünüz kimi 5 il təhsil alan Hacıbəbə Hüseynov necə bir ucra zirviyə qalxmışdı və Azərbaycan ədəbiyyatını, poeziyasını, əruzu, muğamı necə gözəl bilirdi. Gözəl bir böyük xanəndəlikdən əlavə Hacıbəbə Hüseynovun qəzəlləri də mən eşitdiyimə görə bu yaxında çap hazırlanır. Yəni o 5 illik təhsil alan Hacıbəbə Hüseynov ata nəslinin necə deyirlər, dənizçi olmadı, dəryalarda üzmədi, amma muğam dünyasında üzdü və muğam dünyasının mən deyərdim sağlığında bir axsaqqalı kimi şöhrət qazandı. 1993-cü ildə, 11 il bundan öncə mənim yadımdadır, biz Tehrana qastrol səfərinə getmişdik, mən bir musiqiçilərdən ibarət dəstəklə biz ora mən musiqiçilər aparmışdım, bizim Respublikan Xalq Artisti Əlbaba Məmmədov, Xalq Artisti Canəli Əşbərov, Firuz Əliyev, bir də Munir Şərifov və Meyxana qrupu. Birinci isə qutaranda Əlbaba müəllim bəlkə yadınızdadır. Orada bir Davud adlı dərzi gəldi, biz ilə öpüşüb görüşəndən sonra başladı birdən ağlamağa, biz belə qorxduq. Yəni Hacıbəbə müəllimin ölümü ilə bağlı bir fakt demək istəyirəm. Dedi ki, bəs Hacıbəbə Hüseynov rəhmətə gedib. Biz dedi, ola bilməz, dünən dedi, radioda deyiblər və İranın Parsabad vilayəti matəm saxlayıb konsertin ikinci səsini, yəni mən yox, o xanəndələr üçün çox çətin idi ki, onlar ağlaya-ağlaya, necə deyərlər, göz yaşları müşayiəti ilə səhnəyə çıxdılar. Hacıbəbə müəllim İranda qastrolda olarkən o maşınını əllərində qaldırıb gəzdirmişdilər. Yəni hər adama belə, o sağlığında Fransada qastrol səfərində oldu. Allah ona qismət elədi Kərbəla ziyarəti. İraqda oldu, İranda 70 gün qastrol səfərində oldu. Yəni xarici dünya dövlətləri də gəzdi.
Xalq Qazisi Fəxri adını da aldı, qəbri də Fəxri Xiyabandadır. Hacı Baba müəllimi bugün 85 yaşıdır, mənim yadımda da 15 il bundan qabaq Filarmoniyada onun 70 illiydi. Çox yüksək səviyyədə bir yubiley keçdi. Belə bayram sayağı, küçədə neçə min adam qalmışdı, Filarmoniyada bir 700 min nəfər ondan artıq adam tutmur. Mənə çox sevindiricidir ki, onda mən radioda işləyirdim, həmin yubileyin redaktoruydum. Çingiz Abbasov televiziya üzrə redaktoruydu. Bugün də o verilişdə bu iştirak edir. Mən isə radio üzrə. Yəni 15 il keçsə də Hacı Baba müəllimin bütün yubileylərində mən iştirak edirəm. Bu mənə çox fəxirdir. Yəni bir redaktor kimi, ya aparıcı kimi və təşkilatçı kimi. Və bugün də bu yubileyi keçirənlərə mən öncədən təşəkkür edirəm. Sonda da edəcəm. Bizim tanınmış musiqiçi Yaqub Cavadov, müğənni Qismət bu ideya ilə mənim yanıma gəldilər ki, biz Hacı Baba müəllimə yubiley keçirmək istəyirik. Mən dedim ki, Sara xanım bizim Türk dünyasının sönməz günəşi Sara qədimi o mənə zəng eləmişdi ki, Hacı Baba müəllimin bir də qızı Sədaqət xanım 70 illik yubileyini təkrar salın. Mən dedim, mən o verilişi təkrar verdirməkcənsə muğam sevərlər, Hacı Baba sevərlər, sevinər ki və onun sənət dostları ona təzdən bir xatirə gecəsi keçirsin və tələbələri. Onların təşəbbüsü ilə bizə min bir mahnı şirkəti də kömək elədi. Və Mədəniyyət Naziri də sağ olsun, bu zalı bizə Rəşid Behbudovadın mahnı teatrını ayırdı. Beləliklə, Hacı Baba Hüseynovun 85 illik yubileyinə həsr olunmuş bu yubiley gecəsini açıq elan edirəm. Sözü vermək istəyirəm bizim dünya şöhrətli şəxsinə salimimiz, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, və bütün şərq ölkələrinin elmlər akademiyalarının müxbir üzvü, bizim gözəl alimimiz, muğamşınasımız, ilahiyyatşınasımız Hacı Vasif Məmmədəliyev. Hörmətli məclis əhli, bugün bizim muğam sənətinin bayramıdır, mən deyərdim. Çünki bugün biz, görkəmli sənətkarımız, təkrar olunmaz xanəndəmiz, Ruva Hüseynovun anadan olmasının 85 illiyi münasibəti ilə bir təntəniyə toplaşmışıq. Hacı Baba Hüseynov bizim ustad xanəndələrimizdəndir. Çox zilxanlar mən görmüşəm ki, səsi əlində döyür. Səs var, istifadə edə bilmir səsdən. Oynada bilmir, o Həzrəti Davud dəmiri əlində mum kimi eləyərmiş. Allah Taalanın verdiyi ona möcüzəymiş peyğəmbər. Böyük xanəndələrin də əlində o səs Həzrəti Davudun əlində olan mum kimi gərək bir şey olsun. Xanəndə səsinin yiyəsi olsun. Müğənni gərək səsin sahibi olsun. İstənilən registrdə boğazının səsinin imkan verdiyi registrdə ondan gərək məharətdən istifadə edəmiz. Bax, bu xanəndənin böyük məharətidir. Hacı Baba Hüseynov belə sənətkar idi. Səsi əlində, səsindən, yenə də deyirəm, o qədər böyük, yüksək o səs registrinə, zil registrinə malik dövrdü. Ancaq o orta səsi ilə əvəz olunmaz bir xanəndə idi. O səslə Hacı Baba Hüseynov möcüzə yaradı muğamda. Bax, məharət budur. Ustalıq budur. Çox gözəl musiqi duyumu vardı Hacı Baba. Rəhmətlik Zülfünün yolu ilə oxuyardı. Allah rəhmət eləsin. O da bizim böyük sənətkarımızdır. Zülfad Gözəlov. Bizim muğam sənətinin rəssamı olan Zülfünün yolu ilə oxuyardı o. Amma sonra nə qədər yenilik gətirdi bu ifaçılıq tərzinə. Yəni, Hacı Baba Hüseynov sadə təkrarçı olmadı. Zülfü Adgözəlovun o ifaçılıq tərzini götürüb, ona öz əlavələrini, öz nəfəsini, öz ürəyini, öz qəlbini verdi və o inkişaf daha da yüksək zirviyyə çatdı Hacı Babanın yaradıcılığında. Hacı Baba Hüseynovun bir muğam müəllimi kimi də çox böyük xidməti var. Bizim muğamlarımızın proqram üzrə öyrənilməsində nə qədər onun gözəl tələbələri, şagirdləri olub ki, bu günləri Hacı Baba Hüseynovun gözəl yolunu davam elətdirirlər. Deməli, Zülfü ənənəsi, Hacı Baba ənənəsi yaşayır və bundan sonra da həmin o gözəl o tələbələrin ifasında yaşayacaq. Hacı Baba həm də gözəl şair idi. Allah Taala ona vermişdi gözəl şeir təbirdə. Neçə mərsiyə melodiyasını Hacı Baba gətirib təsnif edib. Bizim mərsiyə melodiyaları ölüb gedir indi. Bilən yoxdur onları. Mən neçə evə demişəm ki, bu janrı da yaşatmaq lazımdır. Hacı Baba o janrı da yaşadırdı. Neçə bizim gözəl mərsiyə melodiyasını Hacı Baba Zabildə elə gözəl təsniflər eləyib ki,
düzeldi bunu, getirip salıp güzel doğunur. Hem o Mersiye melodiyası yaşayır, hem de bizim təsnif ifasılığımız zenginleşir. Bak, Hacı Baba kimi sənətkarlar ona göre de ölmezdir. Hacı Babanın büyük sənəti Azerbaycan muğam tarihinde həmişe yaşayacak. Hacı Babanın büyük adı bizim büyük muğam sənətimizin kızıl fonduna daxil olan adlardan biridir. Ne kadar Azerbaycan muğamı var, Azerbaycan muğam ifaçılığı var, Hacı Baba Hüseynov'un adı orada özüne məxsus şərəfli yer tutacak, tutur ve Hacı Baba Hüseynov öz büyük sənətiyle, kudretli sənətiyle bu hörmətə, bu şöhrətə layiqdir. Sağ olun. Hacı Baba müəllim bütün xanəndələrimizin həm əyani müəllimidir, həm qiyabı. Məsələn, Alim Qasımov yadımızdadırsa 70 ildə qeyd elədi ki, mən Ağxan Abdullayevin tələbəsi olsam da, amma Hacı Baba müəllimin oğurluyordum, onun öz ifadəsidir. Yəni, Hacı Baba müəllimin, belə demək təbir caizsə, zil variantı Alim Qasımovdur elə. Elə bu zabit Nəbizadəm onun sinifini qutarıb, o da onun davamçısıdır. Hacı Baba Hüseynovun tələbələrin hamısı burada zaldadır. Onun bugün ruhu şaddır. Tələbələri hamısı buradadır. İndi mən kimin üzr istəyirəm, adını bilmirəmsə, onlar məni bağışlasın. Amma kimi bilirəmsə, kimə dəstəyir. Teymur Mustafayev buradadır. Hacı Baba müəllimin tələbəsi. Gözəl xanəndəmiz. Qarabağ bülbülü Səxavət Məmmədov. Allah onu rəhmət eləsin. Hacı Baba müəllimin tələbəsi. Gülnisə Bayramova. Opera ve Palet Tiyatrının salisti Sabir Əliyev, buradadır tələbəsi. Respublikanın əməkdar artisti Bilal Əliyev, onun tələbəsidir. Səfər Məmmədov, buradadır tələbəsi. Sahib İbrahimov, həm də Qazaqlı təxəllüsü ilə, o da buradadır. Respublikanın xalq artisti Zahar Rüzayev, Hacı Baba müəllimin tələbəsidir. Xalq artisti Qədir Rüstəmov, o da o gün televiziyada eşitdim ki, Qədir müəllimdir ki, mən Hacı Baba müəllimin sinifində dərs almışam və burada bir Rövşən oğlan gördüm. İndi mən bir yüzlərlə adamın adını çəkmirəm, amma elə hamısı bir çoxlar Hacı Baba müəllimin məktəbinin əyabını, qiyabi tələbələri, abituriyyətləri idi. Elə burada kimi soruşsun, hamı bugün, Sara Qədimova deyim mən də, Sara xanımı alqışlayaq. Görün, Süleyman Dəmirəl bu adı verib bizim Türk dünyasının sönmez güneşi. Sara Qədimova özünü Hacı Baba müəllimə tələbə sayır. Sağ olsun. Sara Qədimova özü bir məktəbdir ama Hacı Baba müəllimə tələbə sayır. Bir daha Sara xanım alqışlayın. Xahiş edirəm. Sözü vermək istəyirik. Tələbələrindən danışdıq. Hacı Aqil Məlikova. Müşahid edirlər. Tarda Ağa Səlim Abdullayev. Kamançada bugünkü tədbirimizin zəhmətini çəkənlərdən biri bu tədbirə məsul. Bir Nazım Əsədullayev. Rindilər bəzminlənik Var zövqümüz az olsa da Sanmayın əhvalımız eşq isirə nasaz olsa da Rindilər bəzminlənik Var zövqümüz az olsa da Əhli halın halını na əhlə ishar etmərik Qafili naqabiləm,
تکلیفی اشعار اتمرنیج عالمی عشقیس را هر بی جاننی یار اتمرنیج خوشتر از معشوقم از قلبنده من ناز اولسادم رندلر بزمنن ایج var zövgümüz az olsa da fəxridir olmuş füzuliler bizim əcdadımız fəxridir olmuş füzuliler bizim əcdadımız aləmin şeyri sürə onlardır böyük ustadımız Avlemi eşk isre onlardır böyük ustadımız Vezhi vardır çıkmıyır eflake tüm feryadımız Ehli temkinic bilin vaz olsa dam Rindiler bezminlenic var zövdümüz Ağız olsa da yazay Hörmətli tamaşaçılar, ben burada Səbuhu studiyasından Hacı Mübariz müəllimi gördüm. Nəzərinizə çatdırım ki, Hacı Baba mənim dünyasını dəyişəndən sonra bu studiyonun kompakt diskini, video kasetini, yavrun ifasındakı konserti, audio kasetlərini mütəmadi olaraq buraxır və sizin adınızdan və öz adımdan onlara təşəkkür edirəm ki, Hacı Baba müəllimi, çox sağ olun. Yəni, Hacı Baba müəllimin ilisinə qayğı göstərirlər. Onlara təşəkkür. İndi isə sözü veririk çıxış üçün Görkəmli İctimai Xadim, gözəl böyük alimimiz, akademik Ziyad Səməzadı. Talih belə gətirib ki, bax burada oturan, bax bu qədər insanlar, musiqi sənətimizin ən dəyərli insanları, eləcə də bu zalda oturanlarla mən uzun illər çox yaxınlıq etmişəm. Baxmayaraq ki, mənim peşəm başqadır, iqtisadçıyam. Amma mən demək olar ki, Abşeronun, Bakının toy məclislərində harada işləməyimlə nasıl olmayaraq 70-ci illərdə də, 80-ci illərdə də, 90-ci illərdə olmuşam və ona görə taleyimdən çox razıyam. Və taleyimdən çox razıyam ki, uşaqlıq illərindən mən Hacı Baba müəllimi dinləmişəm. Bu da ona bilirsiniz ki, Abşeronun yaxşı kəndlərindən biridir. Burada bizim kəndimizin yaxşı evlatları da iştirak edir. Mən uşaqlıqda Hacı Babanı eşitmişəm. Mən uşaqlıqda Hacı Baba müəllimə diqqətlə qulaq asmışıq. Allah min rəhmət eləsin o toyları idarə edən Ağa Səhv Qudrətəlioğlunu, İsa Qurbanoğlunu, burada yoldaşlar tanıyırlar hamısını, bizim qudrətimizi, həm yaşıd qudrətimizi. Bax, o yoldaşların, o insanların idarə etdiyi məclislərdə mən Hacı Babanı dinləmişəm. Mən o insanların idarə etdiyi məclislərdə bizim hörmətli sənətkarımız Əlbaba müəllimi dinləmişəm, Hacı Tələti dinləmişəm, Məmməd Bağrı dinləmişəm, çox insanları dinləmişəm. Ona görə mənim qanımda da, ailəmin də, uşaqlarımın qanında da musiqi həmişə belə, necə deyərlər, məni dəstəkləyib, məni müşahidə edib. Hacı Baba təkrar olunmaz sənətkardır. Hacı Baba Hüseynov Seyid Əzim Şirvaninin qəbrini ziyarət edərkən o elə bilirsən müqəddəs bir ziyarətgaha getmişdi. Bayaq burada dedilər, bizim əruz vəzinində yazan insanlarımız azalır. Həmid Araslı yoxdur, Əkrəm Cəfər yoxdur, Məmməd Ağa Sultanov yoxdur, Hacı Mail yoxdur. Ona görə mən çox arz eləyərdim ki, bizim musiqi mədəniyyətimizin evlatları, burada Nazim müəllimi görürəm, Azəf Zeynalı musiqinin direktoru, Çox arz eləyərdim ki, biz bu barədə düşünək. Vüqara da təşəkkür edirəm Azərbaycan televiziyasına ki, belə bir məclisi təşkil etmişiz. İllər keçəcək, çox vaxtınızı almıram. İllər keçəcək, Azərbaycan musiqisi yaşayacaq. Çünki onun Hacı Baba müəllim kimi böyük axsaqqalı, böyük ustadı olub. Allah ona rəhmət eləsin.